Hara girirse, bakalım. Görürsün ki yanık oldu, hara geçir. Mermet sağımda dayanır. Ha, buraya getirdiler. Flas, Günel. Elə bu işlerden getirdiler, çok elə getirin. Biraz qıraqda gəlin, biraz qıraqdan gəlin. Kimi saxlayacaklar da görürsün. Hörmətli izləyicilər, hazırda 4 nəfər aksiya başlanılmamışdan qabaq saxlanıldı. Əziz Azad Söz İnternet Televiziyasının izləyiciləri, hazırda aksiyanın başlanmasına bir neçə dəqiqə qalmış, artıq 4 nəfər saxlanıldı. Onlar postpatrol avtomobillərinə mindirildilər. Saxlanıldı. Yenidən 4 nəfər də saxlanıldı. Gördüyünüz kimi saxlanılanlar postpatrol avtomobillərinə. Və yenidə gördüyünüz kimi bir nəfər də saxlanıldı. Sana yakınlaşın o size. Gördüğünüz gibi daha bir şah, daha bir fel saklandı. Öldürme adaleti, dayandır cinayeti. Öldürme adaleti. Son zamanlar ərzində bir çox siyasi fəallara qarşı təqibatlar oldu. Onlara Aytan Məmmədovanın boğazına bıçaq dayanıldı. Tofiq Yaqublu 1 dekabrda işgəncələrə məruz qaldı. Bəxtiyar Hacıyev eyni şəkildə başına torba salaraq bir sıra cinayətlərə məruz qaldı siyasilər. Ona görə də biz bu artıq təxribatların sona çatmasını istəyirik. Həmçinin istəyirik ki, dövlət öz işini, öz peşəsini görsün və vətəndaşlarının rifahını təmin etsin. Nəinki onlara qarşı cinayət zor tətbiq eləsinlər. Eyni şəkildə də siyasilərə qarşı onların fəaliyyəti dəstəklənməsini istəyirik. Əksinə biz amma görürük ki, sizsə şəkildə artıq kriminal bir dövlət halına gəlib. Sizsə cinayətlər törədilir dövlət tərəfindən vətəndaşlara, həmçinin siyasilərə qarşı. Ona görə də biz öz tələbimizi irəli sürürük. Tələb də budur ki, artıq kriminal dövlət istəmirik. Biz Kolumbiyada və ya başqa bir yerdə yaşamırıq və demokratik bir cəmiyyətdə yaşamaq istəyirik. Bir gənc olaraq bunu istəyirəm ki, həqiqətən demokratik şərait qurulsun və biz də artıq beyin axını olaraq xarici deyil də öz ölkəmizə rahat demokratik bir şəraitdə qalaq və bura üçün işləyək. Adınız kimsiniz? Qasım Açıq Yazmanı. Qasım Açıq Yazmanı. Siz nə söhbətləmişsiniz?
partiyanın üzvü değilim. Sadece gördüğünüz gibi adeta sivil bir aksiye teşkil etmek dedik. Bunu bile icazı verirler. Ama normalde harici istenilen bir ülkede bir aksiye teşkil etmek istesen, öz sözü demek istesen buna icazı verirler. Ama hazırda bize buna icazı verilmiyor. Normal bir aksiyonu bile dağıtırlar. Gördüğünüz gibi sivil şekilde hele aksiye başlamıyor. Çünkü 15.00'da değilmişti aksiyon. Aksiye başlamadan bütün teşkilatçıları hamını yıllara apardılar. Doğru bir şey değil axı bu. Ona göre de hakikaten demokratik bir ülke olana kadar biz dayanmayacağız. En azından gençler olarak. Öyle, öyle. Hazırda jurnalist bulunan Nibre'ye saklanıldı. O aksiyada iştirak edirdi. Это не годится на люди. Мы все люди. Мы все люди.
Ümumiyyətlə, Azərbaycanda baş verən proseslərlə bağlı sonuncu dəfə də Aytən, jurnalist xanım Aytən Məmmədova qarşı baş vermiş cinayətlə bağlı, yəni bundan öncə də dəfələrlə olub. Yəni biz bir sözlə kriminal dövlət sistemli, ədalətli, sivil, demokratik dövlət uğruna biz bura toplaşmışıq. Yəni bizim məqsədimiz dinc yürüşdür. Gördüyünüz kimi polis yenə zorakılıq edir. Burada yığılanlar heç biri terörist deyil. Azərbaycan vətəndaşıdır. Biz haqqımızı bərpa eləmək üçün, qanun ədalət olması üçün burada yığışmışıq. Qanunsuzluğa, koçuluğa, quldurluğa son verin. Gələcək nəsillərin təhlükəsizliyi üçün biz buradayıq. Kriminal hakimiyyətin cinayətkar polis qruplarına rədd olsun. Kriminal hakimiyyətin cinayətkar polis qruplarına rədd olsun. Bütün dünya görsün ki, paqonlu quldurlar var Azərbaycanda. Paqonlu quldurlar. Nədən susdun? Niyə susdun? Bizim məqsədimiz bu hadisi 37 bölmeye ediyor. Bakın, bakın biz kriminal devlet istemiyoruz. Besti. Polis dur. Мы хотим жить нормальным правовым государстве. Полицейские должны соблюдать конституцию. Полис дур, хакка йолде. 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 Polisler sizi de bir ana doğur. Zalimin kulu olmuyor. Devletin kulu olun. Vatandaşın mağdurluğuna dayanın. Vatandaşa hizmet edin. Devlete hizmet edin. Gençlerine hizmet edemeyin. Kriminal hakimiyet istat olsun. Vatandaşlar ayık olun. Bunun sonu yoktu. Kaplar döydüm. Döydüm böyle gençler. Bu insanlar hep sorunanlar için Azerbaycan gençliğinin, Azerbaycan cemiyetinin ışığının geleceğidir. Her gün için evimizde yanacak. Şəhərlərimizin evlərlərimizin evində yandıracaq işıqlardır. Onlar şöyle sesini de ayaklık yoktur. Halk susmasın. Halk herkes bakmalıdır. Binətlər, polis dedələri, qanunsuzluq, rüşvət, baş alıp gedir ölkəni. Heç kim susmasın, heç kim qorxmasın. Herkes meydana yığılsın. Herkes böyük. Cəbrə, cəbrə, cəbrə. Hökumətdən deyil, tələb edirik ki, bu cinayətkarlığın qarşısını alsın, dayandırsın. Niyə narazıdırlar? Əgər bu cinayətkarlığı siz sanksiyalaşdırmırsa, siz dəstək vermirsə, himayə etmirsə, tapın, tutun, onları cəzalandırın, cəmiyyətə də göstərin ki, bu cinayətlər sizdən qaynaqlanmır. Bu aksiyanı keçirmək bizim konstitusiyon hüququmuzdur. Dinc etiraz aksiyası. Hökumətdən tələb edirik ki, cinayətkarları tapsın. Normal bir tələbdir. Hökumət bundan narahat olmalı. Doğrudan da cinayətkarları tapmağa cəhd eləməlidir. Son vaxtlar törədilmiş bütün cinayətlər zaten açıq cinayətlərdir. Heç biri gizlindir. Axıncı Aytən Məmmədova qarşı edilən də, Rüfət Səfərova qarşı edilən də, Bəxtiyar Hacıyeva qarşı edilən də, mənə qarşı edilən də açıq cinayət. Mənasız, gülünç iddialar realizasıdır. Tofiq Yaqublu öz-özünü deyibdir. Bəxtiyar Hacıyev məsələsində kameralar işləmir, Tofiq Yaqublu asasında kamera işləmir. Bu absurddur. Belə gülünç yalanlarla özlərini biabır edirlər və getdikcə də daha da nüfuzdan düşürlər və dünyanın gözündə izboya çevrirlər. Şansları var. Şansları var ki, onların bir azca özləri üçün bərar qazanmışlar. Son hadisələrin üstü açılmalıdır. Cinayətkarlar məsuliyyətə cəlb edilməlidir. Yoxsa pis olacaq. Yenə deyirəm, bu hakimiyyət üçün pis olacaq. Hakimiyyət üçün pis olması məni narahat eləmir. Hakimiyyətlə bərabər Azərbaycan da dünyada çıxdaş edilmiş, izboy dövlətlər çevrilir. Bizim
beynəlxalq arenada, beynəlxalq tribunada sözümüz olmayacaq. Çünki normal dövlət deyilik. Qarabağ statusuyla bağlı müzakirələrdə biz böyük tribunalarda çıxış edə bilmirik. Baxın, demokrat hesabına bizi dəvət edilmirlər. Bizim ölkəni idarə edən şəxs Amerikanın rəhbərinlə, Böyük Britaniyanın rəhbərinlə görüşə bilmirlər. Çünki onlar da görüşə bilmirlər. Onlar korrupsiyoner, qeyri-legitim, azadlıqların qənmi bir liderlə görüşə bilmirlər. Seçicileri onları didərlər. Baxın, belə bir vəziyyət yaranıbdır. Gec deyil, vəziyyəti dəyişmək olar və dəyişilməlidir. Olmaz ki, belə şey olmaz ki, məsələn, dövlət bütün gücünlə vətəndaşları, azad fikirli, müstəqil vətəndaşları cəzalandırsın. Bu dövlət banda qaydalarına idarə olunur. Quldur dəstəsidir, nədir? Bu qədər. Sunmuş ya. Bir nəfər sağ, eləməyin, eləməyin, nə babız, biz mən sən işimə qarışmıram. Eləmə! Artıq bir nəfər də gördüyümüz kimi saxlanıldı. Uşaqları kənara açdım.
ittifak nümayəndələrinə də qarşı kabutluq olunur burada. Artık sert tedbirler görülmeye başladı. Kaçın kızlar, kaçın, siz kaçın, uşaklar kaçın. Ve bir nefere karşı, bir nefer artık yerdedir. Gördüğünüz gibi LBGT üzvleri de hazırda aksiyaya koşuluplar. Orada yazılarak dəqiqədə daha da var. Gördüğünüz gibi hazırda LBGT izleri de koşul var. Hayra devlet istemiyor! Hayra devlet istemiyor! Hayra devlet istemiyor! Ve bir grup vatandaş hazırda Daxilişlər Nazirliği karşısına geçmek istiyor. Zuma ister, zuma ister! Bakın! Mafya devlet istemiyor! Mafya devlet istemiyor! Mafya devlet istemiyor! Hazırda gördüğünüz kimi LBGT üzvləri də aksiyaya qoşulub. Dayandır cinayəti, öldürmə qanuni. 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 Polis haqqa yol ver. Polis haqqa yol ver. Polis haqqa yol ver. Polis haqqa yol ver! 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 Polis haqqa
Mafya devlet istemirik. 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 Bu yürüyüş mü? Bu beyanı toplayabiliriz. Öldürme adaleti, dayandır cinayeti. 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 Kanunu ayaklama, jurnalisti bıçaklama. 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 Kriminal devlet istemirik. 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 İçeriye çık. Arkaya. Çık. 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 Çamurlar gitsin. Ne diyorsun? Ne diyorsun?
Geliye, geliye, polisler geliye. Polis sorakçılıkta sor. Polis sorakçılıkta sor. Bizimle yürüyüştü, dinç yürüyüştü. Ve biz buradan Daxili İşler Nazirliğine kabağına kadar yürümeliyiz. Burada dayanmalı değiliz bu kadar. Aksiye yürüyüş bitenden sonra herkes dağılacak. Kabağımızı kesmeyin. Bizim məqsədimiz özləri qarşısında burada ictimai siyasi xadimlərə. Xüsusən, xüsusən son vaxtda Atəm Məmmədova. Münaqişəyə girməyək, münaqişəyə girməyək. Hazırda gördüğümüz gibi hüquq mühafizəçiləriyle polislər arasında üstündən yaşanır. Biz yerməliyik, biz yerməliyik, qabaq açın. Bizim məqsədimiz zorakılıq göstərmişdir. Çağırın onları gelsin. Biraz fazla verin şöyle. Varsa verin. Geriden çakın. Bizim məqsədimiz yürüşdür. Yol açısından yolumuzdan gedək. Bizim məqsədimiz dinçli bir yürüşdür. Açısından yol gedək. Zorakılıq göstərirlər. Aşağıdan kamera çəkir, aşağıdan jurnalistlər. Kriminal devlet istemedik. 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 Hazırda ictimai siyasi xadimlərlə bərabər Türbiksin üzvləri də hazırda aksiyaya gəliblər. Yaxşı, yaxşı.
Öldürmə adaleti! Karanlık cinayeti! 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 Bir daha kızı bırak. Bırak. Bırak, kızı bırak. Yavaşça bırak. Yavaşça. Aç koç çağırın. Aç. Sen öz işine meşgul ol, ben de öz işimden meşgul ol. Dedim de, şuluk ol eleme. Kendimi tutarım. Hamısı da köşek tanıyor sizin yüzünüzden görüyorum. Azatlı. İmkan yok. Dinçlik azatlı istiyorum. Azatlı, azatlı. Bezmişim. Diktatörden bezmişim. Azatlı. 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 Milletimize azatlı. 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 Maalesef korusun da hareket olsun. Maalesef korusun. Gel kabağa. Gel kabağa. Sinirsin hele, çeteledim söyle. Gel kabağa. Özüne hürmet hele. Gel.
Harekat doldurma. Harekat dol. Kalkar için adalet, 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 kalkar için adalet. Sen de aynı kaldı, babak da aynı kaldı.